Azərbaycan sərhədçiləri Qazaxın azad edilən 4 kəndini nəzarətə götürdü. İrəliyən dəqiqələrdə bu barədə daha ətraflı məlumat təqdim edəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonslara nəzər salaq. 32 illik işğal başa çatdı. Qazaxın 4 kəndi artıq sərhədçilərimizin nəzarətindədir. Qərb dövlətləri İsrailin qarşısını almağa çalışır. Birləşmiş Millətlər Təşkilatı Fələstinin müstəqilliyini tanıya bilərmi? Cəlilabadda yeniyetmə bədbəxt hadisənin qurbanı oldu. Ağacda tut yeyərkən 11 yaşlı qızcığazı elektrik cərəyanı vurdu. Vətən müharibəsi ardınca Qarabağda suverenliyimizin tam bərpasından sonra Azərbaycan heç bir güzəşt etmədən işğal altında qalan kəndlərimizin azad edilməsi istiqamətində növbəti qələbəni təmin etdi. Artıq Qazaxın 4 kəndi tamamilə nəzarətimizdədir. Sərhədçilərimiz sözü gedən ərazilərdə vətən keşiyindədir. Azərbaycan sərhədçiləri Qazaxın 4 azad edilmiş kəndini nəzarətə götürüblər. Bu barədə Baş nazirin müavini Şahin Mustafayevin xidməti məlumat yayıb. Bildirilib ki, Prezident Ali Baş Komandan Cənab İlham Əliyevin tapşırığına əsasən, Azərbaycan Respublikasının Qazax rayonunun Bağanı Sayırım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacılı kəndlərinin işğaldan azad olunmasını təmin etmək məqsədi ilə 2024-cü il aprelin 19-da Azərbaycan və Ermənistan arasında Dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyası və iki ölkə arasında dövlət sərhədinin delimitasiyası məsələləri və sərhəd təhlükəsizliyi üzrə komissiyalarının 8-ci görüşünün protokolu imzalanıb. Qeyd olunan protokolun həyata keçirilməsi məqsədi ilə sərhəd xəttinin koordinatları üzrə yerdəki geodeziya ölçmələrini əsaslanaraq dəqiqləşdirmə aparılıb və müvafiq sərhəd xəttinin keçməsinin protokol təsvirini özündə əks etdirən Birgə çöl işləri nəticələri haqqında texniki protokol tərtib edilib. 2024-cü il mayın 15-də Azərbaycan və Ermənistan arasında sərhəddə komissiyaların növbəti, yəni 9-cu görüşü keçirilib. Söz gedən texniki protokol razılaşdırılıb və bu barədə komissiyaların müvafiq protokolu imzalanıb. Delimitasiya işləri nəticəsində 12,7 km uzunluğunda sərhəd xətti müəyyən edilib. Bununla da Azərbaycan Respublikasının Qazax rayonunun 4 kəndinin, Bağanı Sayırım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacının ərazilərinin Azərbaycana qaytarılması təmin edilib. Bugün isə Azərbaycan Respublikasının Qazax rayonunun Bağanı Sayırım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacılı kəndlərinin əraziləri Azərbaycan Respublikası Dövlət Sərhəd Xidməti tərəfindən nəzarətə götürülüb, deyə məlumat da qeyd olunub. Azad olunan ərazilərimiz dirçəldikcə, öz dədə-baba ocaqlarına qayıdan keçmiş məcburi köçkünlərin də sayı getdikcə çoxalır. Bugün də səhər saatlarında doğma yurda qayıdışın sevinci yaşanıb. Bu dəfə Laçının Sus kəndinə 140 nəfərdən ibarət 39 ailə yola salınıb. Laçına köçürük. Allahım bugünə şükür. Bütün bu nisillərə son qoydu. Torpaqlarımız işğaldan azad oldu. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Allah Ali Baş Komandanı qorusun. Allah ordumuzu qorusun. Sevincimizin həddi ucu yoxdur. 33 yıl bundan əvvəl bu cəmatın əksəriyyəti göz yaşlı Laçından çıxmışdı. Bir gün də göz yaşlı gedir, amma bir gün göz yaşları sevincləndi. Allah dövlətimizi var eləsin. O canını qurban vermiş şəhidlərimizə Allah rəhmət eləsin. Gəlinim oğlum bir otaqda yaşayırdı, bu 20 ildir. Bugünkü gündə şükür Allah, dövlətimiz bizə yaxşıya bilirib. Gedir Allah qoysa, qalan ömrümüzdə də yaşayacaq. Azərbaycan elə hamısı Azərbaycandır. Amma hamının özünün doğulduğu yer, böyüdüğü yer hər kolu da adamın yadına düşür. Elə hamısına, Susluya da, bizim Bəylik kəndinə də cəmi keçən qaçqınların Allah işini mand eləsin. O biri yolda kətçilərimizə də Allah qismət eləsin. 30 ildir görmədiyimiz adamlarla təzdən görüşüb yaşamaq Allah nəsib eləsin. Çox sevincliyik bugün. Sevincdən Yəni, çox sevincliyik, həm kədərli, həm sevincliyik. Allah şəhidlərimizə rəhmət eləsin. Çox həyəcanlıyam, həyəcandan danışa bilmirəm. Həyəcandan danışa bilmirəm. Allah prezidentimizin canını sağ eləsin. Bugün bizi
torpaqlarımıza qaytardı. Həm sevinclik, həm kədərli bu günləri bizə yaşadan şəhidlərimizin qarşısında baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Prezidentimizi də dünya durduqca dursun qadan alım. Bu günü bizə yaşatdı. Adam kədərlidir, sevinclidir, danışa bilmir. Bunu elə bir ki, sözlə demək biraz çətindir. 33 ildən sonra biz qayıdıq vətənimizə. Bu həqiqətən də çox sevindir. Allah prezidentimiz canı sağ eləsin. Qəmir Yumruğu həmişə düşmənimizin başını, onun düşmənimizin başını əksik eləməsin. İsrail-Həmas müharibəsi artıq bütün dünyada ciddi narahatlıq və narazılıq doğurur. Hərbi əməliyyatlar başlayandan bugünə dək az qala həyatını itirənlərin sayı 40 minə çatıb. Bir çox dövlətlər rəsmi Tel-Əvivin qarşısını almaq çalışsa da buna nail olmaq mümkün olmur. İsrail artıq Avropa ölkələrini özünə qarşı çevirir. Digər tərəfdən isə Filistinin müstəqilliyini tanıyanların sayı getdikcə artır. Gedən bu proseslər gələcək üçün nə vəd edir? Qarşıdakı günlərdə istər hərb meydanında, istərsə də diplomatik cəbhədə nələr gözlənilir? Sıradakı sujetdə bundan bəhs edəcəyik. İsrailin Qəzzada həyata keçirdiyi hərbi əməliyyatlardan sonra Avropa İttifaqına daxil olan ölkələrlə Amerika Birləşmiş Ştatları arasında ciddi fikir ayrılığı yaranıb. Qəzzadakı əməliyyatdan sonra iki dövlətli həll siyasətdən imtina edən İsrailin başnaziri Benyamin Netanyahunu dayandırmaq istəyən Avropa ölkələri Fələstin dövlətinin tanınması məsələsini gündəmə gətiriblər. Artıq üç ölkə, İrlandiya, İspanya və Norveç bu addımı atıb. İsrail ilk dəfədir ki, qərbdən belə kəskin yanaşma görür. Bugünə qədər Fələstini müstəqil dövlət kimi 140 dövlət tanısa da, onların arasında qərbin aparıcı dövlətləri yox idi. Ancaq hazırda bir çox Avropa ölkəsi Fələstinin tanınmasını müzakirə edir. İlk növbədə bunun səbəbi bu ölkələrdə İsrail əleyhinə aksiyaların keçirilməsidir. Yerli hökumətlər öz xalqları ilə hesablaşmağa məcburdular. İsrailin Qəzzada keçirdiyi əməliyyatlar, xüsusilə Rifahda baş verənlər, sadə Avropalıları dərindən narahat edir. Digər önəmli məqam isə İsrailin keçirdiyi əməliyyatların Rusiya-Ukrayna müharibəsində Kremlin əlini gücləndirməsidir. Belə ki, Rusiya özünə qarşı ittihamlara İsrailin keçirildiyi əməliyyatlarla cavab verir. Bu isə qərb dünyasında xoş qarşılanmır. Amerika Birləşmiş Ştatlarının məsələyə fərqli yanaşmasının kökündə isə təbii ki, daxili siyasi amillər dayanır. Amerika Birləşmiş Ştatları xüsusilə Konqresdə mövcud olan Yahudi lobbisi israrlı şəkildə İsrailə dəstəyi müdafiə edir. Respublikaçıların namizədi olan keçmiş prezident Donald Trump noyabrdakı seçkilərdə yenidən Ağ Evə sahiblənməyi bacararsa, o zaman İsrailə dəstək daha da güclənəcək. Ancaq Avropa ölkələrinin Fələstin dövlətini tanıması da İsrail üçün yaxşı bir şey vəd etmir. Bu, qərb dünyasında İsrail əleyhinə blokun yaranmasına gətirib çıxara bilər və bu birlik mütəşəkkil xarakter alarsa, Amerika Birləşmiş Ştatlarını belə Təl-Əvivə təzyiqə məcbur edə bilərlər. Konqresin daxilində, xüsusilə də demokratlar arasında buna həvəsli olan xeyri sayda konqresmen var. Onlar israrla İsrailə yardımın kəsilməsini tələb edirlər. Fələstinin tanınması müharibənin nisbətən zəifləməsinə gətirib çıxaracaq. Ehtimal ki, Yahudi dövləti yaxın vaxtlarda hərbi əməliyyatları dayandıraraq Həmasla atəşkəs barədə razılığa gələcək. Həmasın özü də bunda maraqlıdır. Çünki İsrailə qarşı müqavimət göstərməyə o qədər də gücü qalmayıb. İsrail Qəzzanın ələ keçirilməsi yollarını axtarır. Əyalət tamamilə Həmas nəzarətindən çıxa bilər. Uzun müddətdir ki, Həmasın liderlərindən İsrail Haniyə, İran və Türkiyədə, Xalid Məşal isə Ərəb ölkələrində Həmasa dəstək axtarışına çıxıb. Buna baxmayaraq, əhəmiyyətli uğurlar qazana bilmirlər. Verilən dəstəklər də İsrailin qarşısını almağa kömək etmir. Həması narahat edən önəmli məqamlardan biri də yerli xalqların bölgəni tərk etməsidir. Ağır müharibədən bezən Qəzza əhalisi qonşu ölkələrə və Avropa dövlətlərinə mühacirət edirlər. Avropadan gələn müsbət xəbərlər məsələnin Fələstinin xeyrinə həll edilməsinə də ümidləri artırır. Fələstini tanıyan dünya ölkələri Qəzza zolağı və İordan çayının qərb sahili ilə bərabər Şərqi Qüdsü də Fələstin ərazisi kimi tanıyırlar ki, bu da İsrail üçün böyük risk daşıyır. Çünki İsrail Qüdsü ələ keçirərək bu tarixi şəhəri özünün vahid və bölünməz paytaxtı elan edib.
Dünya Birliyinə daxil olan ölkələrin yarısının Qüdsü Fələstin ərazisi adlandırması isə İsrailin bölgədəki mövqeyinə olduqca böyük zərbə deməkdir. Ehtimal ki, yaxın gələcəkdə İsrail hükuməti Qüdsdə, xüsusilə də ərəblər yaşayan şərq bölgəsində kütləvi yahudi yaşayış məskənlərinin salınmasına başlayacaq. Fələstin üçün vacib olan məsələ isə BMT-nin rəsmi şəkildə bu dövlətin müstəqilliyini qəbul edərək ona daimi üzv statusu verməsidir. Hazırda Fələstin BMT-də müşahidəçi üzv qismində təmsil olunur. BMT Baş Assambleyasının Təhlükəsizlik Şurasına dəfələrlə Fələstinin daimi üzv kimi qəbul edilməsinə razılıq verməsi barədə təqdimat göndərilsə də, Amerika Birləşmiş Ştatları İsrailin xeyrinə bu məsələyə veto qoyur. Buna görə də yaxın gələcəkdə Fələstinin BMT-yə üzvlük məsələsi gözlənilmir. Davam edirik. Göyçayda iki nəfər arasındakı mübahisə cinayətlə yekunlaşıb. 25 yaşlı gənc 45 yaşlı kişini bıçaqlayaraq qətlə yetirib. Faktla bağlı araşdırma aparılır. Göyçədə dəhşətli qətl baş verib, həm yerlilərin mübahisəsi ölümlə bitib. Hadisə mayın 23-də axşam saatlarında Göyçay Ucay yolunun rayonun Kürt kəndindən keçən hissəsində qeydə alınıb. Rayon sakini 25 yaşlı Mehdi Məmmədov, aralarında yaranan şəxsi münasibətlər zəminində həm yerlisi 45 yaşlı Rıza Əhmədova kəsici alətlə ağır xəsarətlər yetirib. Zərbənin təsirindən Rıza Əhmədov elə hadisə yerində dünyasını dəyişib. Hadisə yerinə rayonun hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Polis əməkdaşlarının keçirdikləri təxirə salınmaz tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən 1999-cu il təvəllüdlü Mehdi Məmmədov saxlanılıb. Rıza Əhmədovun meydi isə müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Göyçay rayon şöbəsinə aparılıb. Hazırda faktla bağlı Göyçay rayon prokurorluğunda araşdırma aparılır. Cəlilabadda yeniyetmə bədbəxt hadisənin qurbanı olub. 11 yaşlı qızcığaz ağacda tut yiyərkən onu elektrik cərəyanı vurub. Faktla bağlı təbibdən də açıqlama verilib. Cəlilabadda tut yiyən az yaşlı dünyasını dəyişib. Elektrik cərəyanı 11 yaşlı qızın həyatına son qoyub. Hadisə rayonun Günəşli kəndində baş verib. Məlumata görə kənd sakini 2013-cü il təvəllüdlü Zəhra Neftiyeva tut yemək üçün ağaca çıxıb. Bu zaman onu ağacda elektrik cərəyanı vurub. Az yaşlı Cəlilabad rayon mərkəzi xəstəxanasına aparılıb. Lakin onun artıq öldüyü məlum olub. Mərhum ailədə 3 bacı və 1 qardaş olublar. Baş verən bədbəxt hadisə ilə bağlı təbib də açıqlama verib. Bildirilib ki, mayın 23-də saat 18:25 radələrində 2013 3-cü il təvəllüdlü şəxs elektrik cərəyanı vurması səbəbindən xəstəxananın təcili yardım şöbəsinə hospitalizasiya olunub, onun həkimə qədər ölüm faktı qeydə alınıb, faktla bağlı araşdırmalar davam etdirilir. Dünən axşam saatlarında paytaxtın Nərimanov rayonunda çox mərtəbəli binada yanğın baş verib. Hadisə nəticəsində sakinlər təxliyə edilib, əməkdaşlarımız yanğını qeydə alındığı ünvanda olub, vəziyyəti araşdırıblar. Bakıda çox mərtəbəli binada yanğın baş verib. Hadisə paytaxtın Nərimanov rayonu Koroğlu Rəhimov 22 ünvanındakı bu çox mərtəbəli yaşayış binasında qeydə alınıb. Belə ki, binanın 4-cü mərtəbəsindəki mənzildə başlayan yanğın sonra 5-ci mərtəbədəki mənzilə keçib. Dərhal əraziyə aidiyyəti qurumun əməkdaşları cəlb olunub. Yanğın söndürülüb və daha da genişlənməsinin qarşısı alınıb. Bir məqamı qeyd edelim ki, yanğın baş verən vaxt 4-cü mərtəbədəki mənzil boş olub, amma digər mərtəbədəki qonşularsa adiyyəti qurumun əməkdaşları tərəfindən təxliyə olunub, yanğın zamanı xəsarət alan olmayıb. İşdəydik, müştərimiz bizə deyir ki, bina yanır, biz də gəldik, baxdıq. Elə dostumla mən yığdıq fövqəladə hallara. Gəldilər sonra 4-cü mərtəbə yanırdı da. Ondan sonra qaz patladı içəri, qalxdı 5-ci mərtəbəyə, sonra gəlib söndürdülər belə. Adam yox idi evdə, heç kim yox idi evdə, evdə işıq yanmıyordu, qaranlıq idi. Amma belə gəldi, fövqəladə hallar söndürdü. Yan mərtəbələrdən çıxmışdı insanlar, belə onlar da aşağı bir işçiyə atdılar. Burada maşın var idi, o da püskünə düşdü. Və
Və sonda bir neçə gün öncə Sumqayıtda bir ailənin 4 üzvünün zəhərlənməsi ilə bağlı xəbər vermişdik. Xoşbəxtlikdən daha ağır nəticələr olmadan onların hər biri ambulator müalicəyə buraxılıb. Lakin yayılan iddialara görə ana özünün və 3 övladının canına qəsd etmək üçün bu yola əl atıb. Sözü gedən xəbərlə bağlı əməkdaşlarımız onların evinə yollanıb, uşaqlarını zəhərlədiyini deyilən Sevgül İskəndərovadan bunun doğru olub-olmadığını öyrənməyə çalışıblar. Sumqayıtda ana və 3 uşağının zəhərlənməsi ilə bağlı məlumat vermişdik. Hətta iddialar səsləndirilirdi ki, 42 yaşlı Sevgül İskəndərova qəsdən dərman vasitəsi ilə öz uşaqlarını və özünü zəhərləyib. Amma ana deyilən məlumatları təkzib edir və ətraflı Bakıtəviyə danışıb. Hansı ana öz uşaqlarını zəhərləyər? Özüm mağazində olmuşam, gəlmişəm ki, uşaqlar dərman yeyiblər, hamısı püskündədir. Özüm də onlarla bərabər yemişəm. Uşaqlarınız hansı xəstəlikdən əziyyət çəkirlər? Qızım, bir qızım autizmdir, bəs salam. Bəs digər iki uşağınız? Onlar normal uşaqlardır, məktəbə gedirlər. İki qızım var, iki oğlum var. Heç kim məni tanımır ki, amma mənim haqqımda hamı rəylər bildirir ki, belədir, heylədir. Yəni, artıq əksik danışmağa da, yazmağa da ehtiyac yoxdur. Sevgil o qədər yaxşı uşaqdır, o qız o qədər yaxşı gəlindir. Nəmi Allah şeytana nəhlət eləsin, onun uşağı xəstədir, özü 3 uşaq xəstədir, bir uşaq yox. Dünən mən o hadisi ilə işdən barədə gəldim, çıxdım, yuxarı mən o qızın halını gördüm, xalası oğludur. İndi hal-hazırda ailəlidirlər, yoxsa? Boşanıblar. Qeyd edək ki, mayın 21-də Sumqayıtda 3-ü uşaq olmaqla bir ailənin 4 üzvü zəhərlənib. Hadisə şəhərin 13-cü mikrorayon ərazisində qeydə alınıb. Zəhərlənən şəxslər kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə yerləşdirilib. Göstərilən tibbi xidmətlərdən sonra vəziyyəti qənaətbəxş olaraq qiymətləndirilib və valideynin yazılı iltizamnaməsi əsasında onların hər biri ambulator müalicə üçün evə buraxılıb. Faktla bağlı araşdırma aparılır. Belə dəyərli izləyicilərimiz, ölkədə eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, ILTV-də isə IP yayımda 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.